إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله وصلى الله عليه وعلى آله وصحبه وسلم تسليما كثيرا إلى يوم الدين أما بعد Hamdolsun Allah'a ki bizleri bir mübarek günlere gətirib yetişdirmişdir. Artıq bir iki gündən sonra Uza Rəbbimizin izni ilə Allahın üzərinə günəş doğurduğu ən xeyirli günlərə yetişirik. Və bu günlər ki, içində çoxlu fəzilətli əməllər varid olmuşdur. Ona Aşrul Əvval deyilir. Yəni Zilhiccənin ilk 10 günləri. Və bu 10 günlərdə olan salih əməllər Allah Taala başqa aylarda və günlərdə olan salih əməllərdən daha xeyirli və daha sevimlidir. Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, Mə min əyyəmin əl-əməlu s-salihu fiyhə əhəbbu iləllahi min hədihil əyyəmil əşr. Buyurur ki, Allah dərgahında elə bir günlər yoxdur ki, orada olan salih əməllər Allah Taala Zilhiccənin ilk günündə olduğu kimi sevimli olmuş olsun. Sahabələr bundan təəccüblənirlər. Və soruşurlar ki, vəl cihadu fi səbilillah, ya Rasulallah. Deyirlər ki, ey Allah Rasulü, Allah yolunda olan cihadda mı belə? Yəni, Allah yolunda olan cihadda mı belə bu ilk 10 gündə olunan əməllərdən Allaha daha sevimlidir? Peyğəmbər sallallahu aleyhi ve sellem ki, vəl cihadu fi səbilillah. Hətta Allah yolunda olan cihaddan da bu 10 gündə edilən salih əməllər Allaha daha sevimlidir. Bir müddət keçdikdən sonra Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, illə raculun xaracə bi məlihi və nəfsihi thumma ləm yərcə min zəlikə bi şey. Deyir ki, o kişi istisna olmaqla ki, canı ilə və malı ilə Allah yolunda çıxır və sonra onların heç biri ilə geri dönmür. Bir dənə bu kəsin əməlinə çatan əməl yoxdur. Qalan nə əməl olursa olsun, Zilhiccənin ilk gün 10 günündə edilən əməllər bütün əməllərdən Allaha daha xeyirli və daha sevimlidir. Və Allah Taala bilirsiniz, Quran-ı Kərimdə bəzi şeyləri əzəmətləşdirərək onlara and içir. Onlardan da biri bu, Zilhiccənin ilk 10 günüdür. Allah Taala bu ki, "Vəl fəcr və ləyalin əşr." And olsun fəcrə və and olsun 10 gecəyə. Böyük əksəriyyət müfəssirlər, yəni təfsirçilər deyirlər ki, o ayətlərdə nəzərdə tutulan 10 gecə Zilhiccənin ilk 10 gecəsidir. Və beləcə Zilhiccənin həmi gündüzləri, həmi gecələri Allaha ən sevimli gündüzlər və gecələrdir. Ona görə alimlər bu hədisin zahirinə görə deyirlər ki, hətta Ramazandan, hətta Ramazanın son 10 günündən belə Zilhiccənin ilk 10 günü Allaha daha sevimlidir. Çünki niyə görə hədis ümumən gəldi və heç bir şey də istisna etmədi. Aydındır. Yeganə buna çatmayan əməl, yeganə bundan üstün olan əməl o sayılır ki, kişi malı ilə bacanı ilə Allah yolunda cihada gedir və onların hər ikisinin Allah yolunda fəda verir. Amma o ki, qaldı ki, salih əməllər bu günlərdə hansı salih əməlləri etmək yaxşıdır? Oruç tutmaq gəlib Ayşə anamızdan ki, Peyğəmbər sallallahu aleyhi ve sellem Zilhiccənin 10 günü oruç tutardı. Həmçinin zikirlər gəlib, müəyyən zikirlər var. O zikirlər gəlib Allahu Akbar, Allahu Akbar, La ilahe illallah, Allahu Akbar, Allahu Akbar və lillahil hamd ilk 10 gün girəndən ta ki təşrik günləri bitənə qədər bu zikirlər, dualar davam eləyir. Həmçinin bu günə xas olan əməllərdən odur ki, kim ki qurban kəsəcəksə, Zilhiccənin ilk 10 günü, yəni Zilhiccə ayı daxil olduqdan ta ki qurbanı kəsənə qədər saçından, dırnağından, tükündən, bədənindəki o dırnağın qırağında çıxan dəri parçalarından götürmür. Bunun da hikməti ona görədir ki, həcilərin əməllərində onlara şərik olsun deyə. Və necə ki, Allah Taala onları cəhənnəm odundan azad edir və beləcə də onlar da bu əməlləri ilə cəhənnəm odundan azad olurlar. Həmçinin bu günə xas olan məxsusi bir oruc da var, o da Ərafa günü tutulan orucdur. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, Ərafa günü tutulan oruc bir il keçmiş və bir il gələcək günahlara kəffarədir. Təsəvvür elə, 2 ilin günahlarına kəffarədir. Bir tək Ərafa günün oruç tutmaq. Ərafa günü də çox fəzilətli gündür, çox dəyərli gündür. Allah Taala İslam dinin o gün kamil etmişdir.
o gün kamil etmişdir. Və beləcə Allah Teala o gün ayət nazil edib və Peyğəmbər sallallahu əleyhi və səlləm vida xütbəsində olarkən, vida həccində olarkən Allah Teala buyurur ki: "Əl-yevmə əkməltu ləkum dinəkum və ətməmtu əleykum ni'məti və rəditu ləkum İslamə dinə." Bu gün dininizi kamil etdim, sizə olan nemətimi tamamladım və sizin üçün din olaraq İslamı seçib ondan da razı qaldım. Demək, İslam dini kamil bir din, tam bir nemətdir. Və bu ayət də nazil olmuşdur məhz Arafa günündə. Və Arafa gününün çoxlu fəzilətləri var. İnşallah Arafa günü yaxınlaşdıqda bu barədə də məxsusi olaraq danışacağıq. Lakin bu 10 gün içində olduğuna görə dedik ki, Arafa günü oruç tutmaq da bu günə xas olanlardır. Lakin bu həccilərə aid deyil. Həccdə olanlar tutmur. Lakin kənarda olan müsəlmanlar isə bu günü oruç tuturlar. Və həmçinin bu 10 günə xas olan əməllərdən də biri qurban kəsməkdir. Və yevmun nəhr deyilir ona, bayram günü. Və bu günlərin içində ən xeyirli gün də, bu 10 gün içində ən xeyirlisi də məhz qurban bayramı günüdür. Və o gündə qurban kəsilir. Bunu həclər də kəsirlər, həcdə olmayanlar da kəsirlər. 4 cins heyvandan icazəlidir. Bu da inşallah qurban bayramı yaxınlaşanda bu barədə geniş danışacağıq. Ona görə bunun da təfsilatına çox toxunmayaq. Lakin qısaca onu demək istəyir ki, bu günü xas olan əməllərdəndir və çox fəzilətli əməllərdəndir. İnsanların günahlarının bağışlanmasına, Allah dərgahında dərəcələrinin artmasına böyük səbəb olan əməllərdəndir. Və amma o ki, qaldı ki, ümumən salih əməllər, nə əməl desəniz, istəsəniz, ağlınızdan keçir, bacarırsınızsa, bu günlərdə edin. Çünki bu günlərdə olan əməllər başqa günlərdə olan əməllərdən qat-qat xeyirlidir, qat-qat üstündür. Belə bir rəy var, alimlərin ayət və hədislərdə çıxartdıqları bir nəticədir ki, madəm ki, bir mövsüm, ay, gün xeyirlidirsə və yaxud da bir məkan, məqam xeyirlidirsə, o vaxtda və yaxud da o məqamda olunan əməllər başqa vaxtlarda və məkanlarda edilən əməllərdən daha xeyirlidir. Məsələn, Ramazanda, Zilhiccənin 10 günündə edilən əməllər başqa aylarda və günlərdə edilən əməllərdən daha üstündür. Həmçinin Məkkədə, Mədinədə qılınan namaz, edilən ibadətlər başqa məkanlarda edilən əməllərdən daha üstün, daha fəzilətlidir. Ona görə bunlara mütləq diqqət yetirmək lazımdır. Mübarək mövsümlər gələndə müsəlman buna qənimət kimi baxmalıdır. Və beləcə dediyimiz kimi, ümumən salih əməllərə həris olun. Valideynlərə yaxşılıq eləmək, onların rizasını qazanmaq, qohumluq əlaqələrini birləşdirmək, qonşulara yaxşılıq eləmək, kasıblara əl tutmaq, sədəqə vermək, zəkat vermək. Hətta sələfdən gəlib ki, zəkatların məhz Zilhiccənin ilk 10 gününə salardılar. Çünki zəkat da İslamda fərz olan əməllərdəndir və bu günlərdə olan fərz əməllərin ibadətləri başqa günlərdə edilən fərz əməllərdən üstündür və həmçində eləcə nafilələr. Ona görə insan zəkatın da bu günlərdə çıxartması, başqa günlərdə çıxartmasından daha üstün və daha fəzilətlidir. Cənazə namazında iştirak eləmək, xəstələri ziyarət eləmək, yolda əziyyət verən şeyi götürmək, zikir eləmək. Ən əsası odur ki, dili zikirdən saxlamayasan. Ən asandır və ən çox savabı olan əməllərdəndir ki, insan neynəsin, daima dilin zikirlə məşğul etsin. Peyğəmbər sallallahu əleyhi və səlləm xeyirli əməllər barədə soruşanda buyurur ki, dilin Allahı zikir etməklə daima islah olsun. Və beləcə müsəlman çalışmalı daima dilin zikrinə etsin. Hələ xüsus da ki, bu günlər zaten zikir günləridir. Zikir günləridir, dualar günləridir və Ərafa günündə məxsusi dualar var, gün batana yaxın duaları çoxaldasan, bu inşallah dedik Ərafa günü çatsın, bunu edəcək. Və beləcə, əgər Allah Teala səni başqalarından fərqli olaraq gətirib bu mübarək mövsümlərə çıxardıbsa, bu Allahın bir fəzilətidir. Lakin bu yetərli deyil. İnsan gəlib cismən bu aylara yetişməsi yetərli deyil. İkinci fəziləti odur ki, Allah Teala sənə bu günlərə ibadət eləməyə hidayət edibsə, irşad edibsə. Aydındır. Çünki elə insanlar var ki, heç ömürləri çatmır, gəlib yetişmirlər bu günlərə. Elələri də var ki, yetişirlər, lakin hidayət olmayıblar. Bu günün fəzilətindən xəbərləri yoxdur. Aydındır. Ramazanda məsələn hamının xəbəri var, lakin Zilhiccənin ilk 10 gündən çox insanlar qafildir. Əgər Allah Teala bunu sənə eşitdirdisə, bildirdisə, bəyan etdisə, bil ki, Allah Teala sənin üçün çoxlu xeyir istəyir. Və sənin də boynuna düşən odur ki, bu günlərdən istifadə etmək. Çünki bu günlərdə qazanılan fəzilət başqa nəinki günlərdə və aylarda, illərdə belə qazanılması çətin olan fürsətlərdir. Ona görə bu günlərdə mütləq və mütləq müsəlman özün hazır eləməlidir. Özün
bu günlər üçün boş vaxt ayırmalıdır. Özünü sərbəstləşdirməlidir ki, bu günlərdə ibadəti və itayəti çoxalsın. Və dediyimiz kimi, bu yalnız qurban kəsənlərə aiddir ki, 10 gün qalmış, artıq nə edirlər? Saçlarından, dırnağından götürür. Yəni, sabah yox, birisi gün, artıq məğrib namazına qədər kimin nə saçı, dırnağı, bərbəri, işi falan varsa, onları hamısını eləsin ki, çünki qurban kəsəcəksə 10 gün gərək bunları etməsin. Və həmçinin də görürsünüz, artıq bu illəri həcc etmək qadağa qoyulub müəyyən bəlli olan bildiyiniz səbəblərə görə. Bax, görürsünüz, hər şey olması mümkündür. Ona görə insan gərək daima həyatından yararlansın, vaxtından yararlansın, sağlamlığından yararlansın, malından yararlansın. Bilmirsən ki, sabah başına nə gələcək. Neçə-neçə insanlar var, bax, keçən il deyirlər ki, biz gələn il həcc edəcəyik. Təxirə saldılar keçən il həcc etməyi. Bəli, lakin bu illərdə artıq görsən imkan yoxdur getməyə. Ona görə müsəlman salih əməlləri heç vaxt təxirə salmaz. Salih əməllərə tələsmək lazımdır. Salih əməllərə həris olmaq lazımdır. Və uca Allahdan istəyir ki, bizləri bu mübarək günlərdə salih əməllərə müvəffəq eləsin və bu dərdi, bəlanı, xəstəliyi ölkəmizin, xalqımızın bütün müsəlmanların üzərindən uzaqlaşdırsın və həmçinin ölkəmizin üzərində olan başqa bir qara bulud da var ki, artıq illərlərdir o da bizim üzərimizə çöküb. Erməni düşmənlərimiz, azğın kafirlər, Allah təala bizləri tezliklə onların fitnəsindən, şərrindən uzaq eləsin və onların tapdağı altında olan torpaqlarımızı tezliklə azad eləsin, əsirlərimizi azad eləsin, ordumuzu və əskərlərimizi onların üzərində qələbə çalmağa müvəffəq etsin və ən doğrusunu Allah bilir və axırı dəvanı ənilhamdülillahi rabbil aləmin və salatu və səlamu alə nəbiyyina Muhammedin və alə alihi və sahbihi əcməin.